Investaz investisiya şirkəti sizi salamlayır. Amerikada sənaye sektoruna dair fundamental göstəricilər mənfi açıqlamasından sonra cari ticaret həftəsinin ilk günündə dollar dünya birjalarında ucuzlaşdı. Lakin həm fundamental göstəricilər, həm də məzənnələrin texniki mənzərləri baxımından avronun və funtun dollar qarşısında zəifləyəcəyi proqnozlaşdırılır. Avropada, xüsusilə də Almaniyada fundamental göstəricilərin müsbət açıqlanmasına baxmayaraq, avro-dollar cütlüyü 1.22 müqamət həddini qırmaqda çətinlik çəkir. Buna əsas səbəb kimi, Avropa Mərkəzi Bankının üzvlərinin avronun cari səviyyələrdə ticarət edilməsinə dair narazılıqlarını bildirmələrdir. Qeyd edək ki, 1.2067 səviyyəsi aşağı doğru qırılarsa, enişlər 1.2038 və 1.2005 səviyyələrinə qədər davam edə bilər. Funta təzyiq altındadır və 1.38 müqamət həddini qırmaqda çətinlik çəkir. Təhlillər əsasən 1.3655 səviyyəsi aşağı doğru qırılarsa, kəsilə biləcək növbəti hədəflər 1.3617 və 1.3578 səviyyələri ola bilər. Əlvan metallar bazarında isə qızılın 1 unsiya dəyəri 1875 dollar hədlərinin altında ticarət edilir və qiymət cari səviyyənin altında qalmaqda davam edərsə, ucuzlaşma 1800 dollar hədlərinə qədər davam edə bilər. Qeyd edək ki, bugün Bakı vaxtla saat 14:00-da Avrozonada iqtisadi inkişaf səviyyəsinə dair göstəricilər açıqlanacaqdır. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.